Aprelin 25-dən 28-nə dək Strasburgda Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasının hibrid formatda ikinci hissəsi keçiriləcək. Sessiyanın əsas mövzusu Rusiya-Ukrayna münaqişəsinin nəticələrinə dair ümumi siyasi müzakirələr olacaq. Azərbaycan parlamentinin Aşbadakı nümayəndə heyəti də yaz sessiyasında iştirak edəcək. Sessiyanın gündəliyinə Aşba üzvləri tərəfindən Avropa Şurasının baş katibinə sual sessiyası, eləcə də Nazirlər Komitəsinin ənənəvi müraciəti də daxildir.